Recep Tayyip Erdoğan hər zaman Azərbaycanla dostluq və qardaşlıq münasibətlərinin möhkəmlənməsinə böyük önəm verib. Prezident İlham Əliyev və Erdoğanın apardığı düzgün siyasət nəticəsində iki ölkə arasında dostluq və qardaşlıq daha da möhkəmlənib. Yüksək səviyyəli əməkdaşlıq əsasında qurulan əlaqələrin möhkəmləndirilməsi üçün çoxşaxəli tədbirlər həyata keçirilib. Türkiyə-Azərbaycan əlaqələri sıradan komşuluq ilişkilərindən dəyənməz. Sıradan komşuluq gəlişləri çıxaramaçlıq endeksidir. Ancak Türkiye ile Azerbaycan aynı milletin iki devletidir. Dolayısıyla çıkar amaçlıdan ziyade kardeşlik üzerine inşa edilmiş bir sistem üzerinden ilişkiler devam ettirilmektedir. Önümüzdeki süreçte Türkiye-Azerbaycan ilişkileri daha da ileriye birlik şekliyle devam edecektir. İki ölkə prezidentinin iradəsinə uyğun olaraq iki tərəfli münasibətlər bütün istiqamətlər üzrə genişlənir. Qarşılıqlı səfərlər isə əməkdaşlığın inkişafında əhəmiyyətli rol oynayır. Baketiblisə Ceyhan, Baketiblisə Ərsum neft və qaz kəmərləri, Baketiblisə Qars dəmir yolu xətti, Tanab və Tap kimi böyük layihələr Azərbaycan və Türkiyənin dünyada söz sahibi olmasına imkan yaradıb. 2021-ci ilin iyunun 15-də Şuşada Azərbaycan və Türkiyə arasında müttəfiqlik münasibətləri haqqında bəyanamənin imzalanması isə bu qardaşlığı daha da gücləndirib. Artıq bütün dünya görür ki, Türkiyə Azərbaycanın yanındadır. Ölkələrimiz arasında qarşılıqlı münasibətlər günü-gündən inkişaf edir. Bir sözlə, qardaş ölkələri münasibətləri tarixin ən yüksək sərvətindədir.